Ulduz operettasından Məhəmmədlə Züleyxanın dueti. İfa edirlər Respublikanın əməkdar artisti Gülüstan Əliyeva və Respublikanın xalq artisti İlham Namik Kəmal. Göz qaralır, baş fırlanır, adam solur eşqidən. Gör dünyada nələr olur, nələr olur eşqidən. Mən də sərbəst bir adamam, yoldaşam qadınlara. Polat kimi ürəyim var, sevgi hara, mən hara. Adın nədir? Züleyxa. Aşıq olmasan ki? Yox ha. Heç bilirsən eşqin adı kişilər. Sözmü sözdür? Əlbət. Mən bilirəm sənin kimi yoldaş tapmaq çətindir. Məhəmmədin yoldaşlığı əzmlidir, mətindir. Biz dostalağı axıracaq, axıracaq bir ola. Həyatda bir yol götürək, əməldə əl bir ola. Adın nədir? Züleyxa. Aşıq olmasa ki? Ayox ha. Sevmirəm hər tim başı rahat yatan kişini. Mən sevmirəm hər tim başı təbəl yatan kişini. Adam gərək namus ilə başa birə işini. Əlini ver yoldaş olaq, məncə budur məqsədin. Sənin kimi üzüyə bu dünyada görmədim. Adın nədir? Məhəmməd. Sözmü sözdür? Əlbə. Züleyxa. Aşıq olmazsan ki? Ayox ha.